Allah üçün mühüm olan əməl deyil. Allah üçün mühüm olan o əməl eləyənin ruhiyyəsidir. Zariyə zariyə əməl eləsin ki, çox çətindir. Onda Allah bir dənə çətinliyə salır insanı ki, indi get, çətinliyi gör necə olur. Hansı ruhiyyə ilə o əməl eləyirsən? Hansı halla eləmsən bu əməli? Bu çox mühümdür, bu çox vacibdir. Allah demiş, əsas sədəqə ver, minnət də qoysun, eybi yox. Deyir sədəqələr özü minnət qoymaqla və cəmaata əziyyət verməklə batil eləmiyor. Bir əməl eləyirsən Allah üçün, Allah deyir ki, deyən görməyir bunu, neçin elədi bu, nə halla elədi, necə elədi? Dinən ay Allah, əsas odur ki, elədim də, demişdin elə elədim. Yox, fərqi var, qəbul eləmirəm. Sən özün uşağıva bir şey tapışırsan, get mənə çay gətir, mühüm deyil hansı halla elədi. Bir var, bir də var üçün baş üstə atıb saat gətirirəm, bunun fərqi var. Əsas odur ki, sən bunu hansı halla elədin, necə elədin? O da Allah üçün önəmli olan.